Salam əziz tamaşaçılar. Dərs saatı Verlişədəf Liseseyinin dəstəyi ilə efirdədir. Bugünkü mövzumuz article bölməsidir. Müəyyənlik artiklı aşağıdakı hallarda işlənir. State, Kingdom, Union, Republic sözlərlə dilən ölkə adlarının qarşısında. Məsələn, The United States of America. Bu birləşmədə ölkə adında deməli state sözü olduğuna görə biz onun qarşısına the article yazacağıq. Eyni zamanda çay, kanal, dəniz, körfəz, okean, səhra adları ilə də biz yenə Zə möyli artiklı istifadə edəcəyik. Məsələn, The English Channel, The Black Sea, The Baku Gulf, The Indian Ocean, The Sahara. E, sadaladığımız qaydalara uyğun olaraq test tapşırıqlarına baxaq. Choose the correct variant. She went to United Kingdom to study English language. Burada e, görürük ki, United Kingdom Birləşmiş Krallıq ölkə adı var. Ölkə adının tərkibində kingdom sözü olduğuna görə biz onun qarşısına z artiklı yazacağıq. Bayaq e, qaydalarda da demişdik. E, English language ifadəsində language sözü olduğuna görə biz burada z artiklı istifadə edəcəyik. E, doğru cavabımız olacaq z, z, yəni D variantı. She went to the United Kingdom. To study the English language olacaq. Digər test tapşırığımız: Choose the correct variant. A whale ship crossed Atlantic in few days. Burada Atlantic deməklə biz Atlantic okeanını nəzərdə tutmuşuq. Qaydalardan da bildik ki, okeanların qarşısında biz the article istifadə edirik. O zaman bura biz mütləq və mütləq the artiklı qoymalıyıq. Digər ifadə isə bir neçə günə deyərkən biz few-un qarşısında ə artiklını istifadə edəcək. Bu bir sabit birləşmədir ingilis dilində. Ona görə doğru cavabımız olacaq the və a artiklı, yəni b variantı. Our ship crossed the Atlantic in a few days olacaq. Müəyyənlik artiklının aşağıdakı hallarda işlənmə vəziyyətinə baxaq. Dağ silsilələri, ada qrupları da yenə the artiklını ilə işlənəcək. Dekokokasis, Qafqaz dağları, the Maldives, Maldiv adaları və s. Qəzet, jurnal, teatr, kino teatr, sərgii, qalereya, muzey, mehmanxana, restoran, gəmi adlarının qarşısında da biz yine the article-dan istifadə edəcəyik. Məsələn, the Football Plus və Nizami Movie Siyaha, the Hilton Hotel və Titanic kimi deməli adların qarşısında biz the article-dan istifadə edirik. Məşhur tarixi tikilərlə də biz the article-dan istifadə edəcəyik. Məsələn, the made in Tower, Qız Qalası, the Eiffel Tower, Eyfel qülləsi, the White House are f şəklində işlədəcəyik. Sadaladığımız qaydalara uyğun olaraq test tapşırıqlarına nəzər yetirək. Choose the correct variant. Alps are situated in central Europe. Alps deyəndə biz burada sıra dağları nəzərdə tutmuşuq. Ona görə ze artiklı yazacağıq qarşısında. Digər boşluqda isə biz heç bir şey yazmayacağıq. Çünki qitə və materik adları Central kimi sözlərlə təyin olunarsa, o zaman onların qarşısında biz artikl işlətmirik. Doğru cavabımız olacaq D variantı. Yəni the Alps are situated in Central Europe. Digər test təkliflərimiz. Choose the correct variant. Four Seasons Hotel opened new building in Baku. Four Seasons Hotel otel adı olduğuna görə qarşına the article yazacağıq. Burada building sözümü sayılabilən tək isim olduğuna görə qarşına a article yazmalıyıq. O zaman doğru cavabımız the və a articlelıdır. Yəni a variantıdır. The Four Seasons Hotel opened a new building in Baku. Digər test tapşırığımız Məşhur tikilərlə demişdik ki, biz the article istifadə edəcəyik. The Tower of London olacaq burada. Yəni bu məşhur tikilinin adı olduğuna görə qarşısına the qoyacağıq. Burada isə castle sayılabilən tək sindi. Yəni qala deməkdir. Ona görə biz onun qarşısına a article qoyacağıq. Doğru cavabımız The Tower of London is a historic castle. Niyə burada a article qoyduq? Çünki Tower of Londonu təsvir edirik ona görə. Məali artiklər aşağıdakı hallarda da işlənir. Yemək adları konkretlik bildirərkən, yəni konkret olaraq biz demişdik ki, yemək adlarının qarşısında artikl istifadə etmirik. Əgər təsvirici təyin varsa, ən artiklından istifadə edirik. Amma konkret bir yemək adından söhbət gedirsə, yəni məsələn, bu dəqiqə gözümün qabağında sup var və mən o supdan danışıramsa, o zaman onun qarşısına biz z artiklı yazacağıq. Məsələn, The soup is tasty. Sup dadlıdır. Konkret hansı supdan söhbət getdiyi bizim üçün məlumdur deyə, müəyyəndir deyə biz onun qarşısına the artiklı qoyacağıq. Bəzi ölkə və şəhər adları ilə də yenə biz the artiklı istifadə edirik. Halbuki bu ölkə və şəhər adlarının qarşısında içərisində ə, deməli state, kingdom kimi sözlər yoxdur. Məsələn də Congo, the Ukraine, the Netherlands, the Argentine, the Crimea, the Sudan, the Philippines, the Hague və sairə digər ölkə adlarını deyə bilərik. Musiqi alətlərinin qarşısında da yenə biz z artiklı istifadə edəcəyik. Play sözündən play felindən sonra, məsələn, play the piano, play the guitar şəklində olacaq. Sadaladığımız qaydalara uyğun olaraq test tapşırıqlarından test tapşırıqlarına nəzər salaq. Choose correct variant. Information she gave us was great news. Information əslində Simon ismidir. Amma konkret onun bizə verdiyi informasyadan söhbət getdiyinə görə biz onun qarşısında z article yazacağıq. The information she gave us was great news. New Simon ism olduğuna görə biz onun qarşısında hər hansı bir article-dan istifadə etmirik. O zaman doğru cavabımız olacaq E yeah variantı. The information she gave us was great news şəklində olacaq. Digər test tapşırığımız If person wants to play guitar well, he has to practice it often. Person sayıla bilən təqsim olduğuna görə qarşısında article istifadə edəcək. Çünki hər hansısa bir insandan söhbət gedir, konkret bir insandan söhbət getmir, istənilən bir insan ola bilər. Burda isə bayaq mən dedim qaydaları izah edərkən, play felindən sonra guitar musiqi alətinin qarşısında biz "the" article istifadə edəcəyik. Deməli burada a artiklı, burada isə z artiklı. If a person wants to play the guitar well, he has to practice it often. Doğru cavabımız olacaq C variantı. Beləli artikl aşağıdakı hallarda da işlədilir. The same, the difference, the similarity, the following, the preceding, the whole sözləri ilə. Ümumiyyətlə bu sözləri harda görürüksə, onların qarşısında biz z artiklı istifadə edərik edirik. Məsələn, the difference between these two cars is great. Bu iki maşın arasındakı fərq böyükdür. Fərq özü difference sözünün qarşısında biz the article-dan istifadə edirik. Digər qaydamız ay, gün, fəsil, günün hissələri və yemək adları bildirən isimlərin qarşısında məhdudlaşdırıcı təyin varsa, o zaman biz yenə the article-dan istifadə edirik. For example, The September of 2015 was extremely cold. 2015-ci ilin sentyabri deməli ayı çox soyuq oldu. Əslində biz ə, ayların adının qarşısında artikl yazmırıq, amma burada məhdudlaşdırıcı təyin olduğuna görə 2015-ci ilin sentyabrından söhbət getdiyinə görə biz sentyabrın ə, qarşısına sentyabr sözünün adının qarşısına artikl yazacağıq last ən sonuncu, next növbəti o biri mənasında ismi təyin edərsə onların qarşısında. Xatırladım ki, last, next sözlərindən sonra zaman bildirən sözlər gəlirsə, o zaman biz onların qarşısına hər hansısa bir artikl yazmırıq. Amma digər isimlər last və next-dən sonra duracaqsa, o zaman biz onların qarşısına the artiklını yazacağıq. Məsələn, The next station is Memar Əcəmi. Burdan Next-dən sonra duran station sözü zaman bildirməyən isim olduğuna görə söz olduğuna görə biz next-in qarşısında the article-dan istifadə etdik. Qaydalara uyğun yenə test tapşırıqlarımıza baxaq. Choose the correct variant. Last word he said to me was only long farewell. Burada last-dan sonra word ismi gəldiyinə görə, yəni zaman bildirməyən söz olduğuna görə, isim olduğuna görə qarşısında the olacaq. Burda isə long farewell deməli bir bu sabit ifadə kimi bir ifadə olacaq və biz qarşısında onun a artiklı yazacağıq. O zaman doğru variantımız olacaq the article, yəni e variantı. The last words you said to me was only a long farewell şəklində e, olacaq test tapşırığımız. Digər test tapşırığı choose correct variant. March of 2020 was worst month of the year. Məhdudlaşdırıcı təyin var deyə 2020-nin martından söhbət getdiyinə görə biz onun qarşısına the artiklı qoyacağıq. Burada üstünlük dərəcəsi olduğuna görə worst. Deməli bad sifətinin üstünlük dərəcəsi olduğuna görə yenə qarşısına the artiklı qoyacağıq. Çünki biz demişdik ki, üstünlük dərəcəsində olan sifətlərin qarşısına the artiklı yazmalıyıq. Doğru cavabımız A variantı the the. Müəyyəni artiklı bu hallarda da işlənir. Cümlədə məşhur bir şəxsə, əsərə aid əlavə olarsa, əlavənin tərkibindəki ismin qarşısında biz "the" article-dan istifadə edəcəyik. Məsələn, "Nəsəddin Tusy, the great Azerbaijani scientist was born in Maragha." Nəsəddin Tusy böyük Azərbaycan alimi Maragada doğulub. Burada bizim cümlə üzvünün əlavəsi var: "the great Azerbaijani scientist". Burada, deməli, "scientist" isminə aid biz "the" article-ı istifadə edəcəyik edit Test tapşırığıımıza baxaq, nümunə test tapşırığıımıza. Mirza Ələkbər Sabir, Great Azerbaijani poet was born and lived in Şamaxı. Şamaxı yer, məkan adı bildirdiyinə görə hər hansı bir article yazmıram qarşısında. Burada cümlə üzvünün əlavəsi var, görürsüz Great Azerbaijani poet. Ona görə qarşısına the article-ı qoyacağıq. Olacaq the Great Azerbaijani poet. Doğru cavabımız olacaq B variantı. Ə, i̇ngilis dilində, eee, qeyri-müəyyənlik və müəyyənlik artiklının işlənməsi ilə yanaşı, elə hallar var ki, biz heç bir artikldan istifadə etmirik. Yəni müəyyən, eee, vaxtlar, müəyyən hallarda biz hər hansısa bir artikl göstəricisindən istifadə etmirik. O halları da sadalayaq. Sayılmayan və cəmdə olan ismi, isim ümumi mənada işlənirsə, o zaman biz onların qarşısında artikl istifadə etməyəcəyik. Məsələn, milk is rich in vitamin C. Milk burada sayılmayan isimdir. Və ümumi mənada işləndiyinə görə biz onun qarşısında hər hansısa bir artikl istifadə etmirik. Eyni zamanda women are good at driving cümləsində woman cəmldədir və ümumən bütün qadınlara aid olduğuna görə qadınlar maşın sürməyi yaxşı bacarırlar. Bütün qadınlara aid olduğuna görə biz deməli woman sözünün qarşısında hər hansısa bir artikl göstəricisindən istifadə etmədik. Cəhət adları sadalandıqda və from to ifadəsi ilə işləndikdə yenə biz orada hər hansısa bir article istifadə etmirik nə qeyri-müəyyənlik nə müəyyənlik. Məsələn, four points are east, west, north, south. 4 e, cəhət, deməli şərq, qərb, şimal, cənubdur. Burada sadalandığına görə hər hansısa bir article-dan istifadə etmədik. Eyni zamanda from east to west, şərqdən qərbə ifadəsində və yaxud da from north to south ifadəsində biz hər hansısa bir article-dan istifadə etməyəcəyik. İdman növləri, elm və fən, oyun adlarının qarşısında yenə biz hər hansısa bir artikoldan istifadə etmirik. Məsələn, baseball, football və bu yəxtə rugby is very famous in the USA. Rugby abısta çox məşhurdur. Rugby idman adı bildirdiyinə görə biz onun qarşısında hər hansısa bir article istifadə etmədik. Üsündən sonra miqdar sayı durarsa, məsələn, otaq 3 Demə istirəm. Bunu ingilisində iki cür deyə bilərik. The third room da deyə bilərəm və ya hətta room 3 də deyə bilərəm. Ağar miqdar sayı ismindən sonra gəlirsə, o zaman mən bu ismin qarşısında hər hansı bir article istifadə etmirəm. Olur o, bu şəkildə olur. Room 3 is very large. 3-cü otaq çox genişdir. Xüsusi ismin qarşısında uncle, aunt, cousin, young, old, poet, little, professor, doctor, mister, missis kimi sözlər varsa, O zaman həmin sözlərin qarşısında biz hər hansısa bir artikl istifadə etmirik. Məsələn, Lady Jane, Sir Alex Ferguson, Professor Yusuf, Miss Sara. Bunlar həm də insan adı olduğuna görə biz hər hansısa bir artikldan istifadə etməyəcəyik. This, these, that, those, my, your, his və s. Each, every, both, isa, all that, anaza, sam kimi və digər sözlərdən sonra Və so bağlayıcısından sonra yenə biz hər hansısa bir article istifadə etmirik. Məsələn, I have no books. Burda no-dan no sonra booksun qarşısında hər hansısa bir article istifadə edə bilmərəm. Buckingham Palace, Westminster Abbey, Chime məşhur tikilirlərlə biz ıı, article istifadə etməyəcəyik. Yəni bu şəkildə olacaq. Testlərdə bizə rast gəlsə Buckingham Palace-ın qarşısında heç bir şey olmayacaq. Westminster Abin qarşısında da yenə heç bir şey olmayacaq. Zirvə, tək dağ adları və tək ada adlarının qarşısında yenə bir hər hansısa bir artikl istifadə etmirik. Bazar düzü, Murov, Cilov və s. Yiyəlik halda olan ismindən sonra biz ə, hər hansısa bir artikl istifadə etmirik. Məsələn, Peters exams, Peterin imtahanları. Burada Peterdən sonra ismin qarşısında hər hansısa bir artikl yaza bilmərəm. Ə, qaydalar buna imkan vermir. Adam adlarından əvvəl, yəni xüsusi içimlər, insan adlarından əvvəl biz hər hansısa bir artikl istifadə etməyəcəyik. Jack is at home, küçə, körpü, xiyaban, park, bağ, meydan, aeroport adları da yenə artiklsız işləyəcək. Cəfər Cəbarlı Street, Mountain Bridge, Matez Alley, Sabir Garden, Azadlıq Square və s. Aygün, fəsil, günün hissələri, yemək adları ümumi mənada işləndikdə biz onların qarşısında hər hansısa bir artikl istifadə etmirik. Məsələn, it is morning, spring is a nice season. Yaz gözəl fəsildir. Monday is my favorite day. Bazar ertəsi mənim sevimli günümdür. Şəhər, rayon və ölkə adlarından əvvəllər yenə biz hər hansısa bir article istifadə etməyəcəyik. Məsələn, Bakı, Gəncə, Sumqayıt və s. Dil adlarından sonra language sözü yoxdursa, o zaman biz ə, Həmin sözün dil adının qarşısında hər hansısa bir artikl istifadə etmirik. English, Azerbaijani, French bunların qarşısında artikl olmayacaq. Nəqliyyat vasitələrindən istifadəni göstərən by sözünün önündən sonra. Məsələn, by bus, mən heç vaxt də bilmərəm, by a bus və ya da by the bus. Burada by ilə nəqliyyat vasitəsini bildirən söz arasına hər hansısa bir artikl girə bilməz. By car, by plane, təyyarə ilə last, next, that, this sözlərindən sonra zaman bildirən söz gəldikdə biz onların qarşısında hər hansı bir artikl istifadə etmirik. Məsələn, next week. Burada week zaman bildirən söz olduğuna görə next-in qarşısında hər hansı bir artikl qoymayacağıq. Digər misalımız last month. Burada da eyni qayda ilə yenə, deməli, month sözü zaman bildirən söz olduğuna görə biz onun qarşısında, yəni last-dan əvvələ hər hansı bir artikl qoymuruq. Bununla da bugünkü dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saatı veriləşi Hədəf Liseyin dəstəyi ilə hazırlanır. Sağ olun.